Vaxtınız xeyir, Realın Avropa Bürosu xəbər verir. Hazırda biz Avstriyanın Viyana şəhərindəyik. Burada qələbəmizin 1 illiyinə və müstəqilliyimizin bərpasının 30 illiyinə həsr olunmuş möhtəşəm bayram konserti təşkil olunub. Olduğumuz məkan da çox möhtəşəm bir saraydır. Və tədbirlə bağlı istəyirəm bizimlə fikirlərini bölüşmək üçün yanıma çağırım Tofiq Mürşidlini. Tofiq müəllim, hoş gördük sizi. Bayramınız mübarək olsun. Biraz arxaya, bəli. Necəsiniz? Əla, belə gündə necə olmaq olar? Yalnız əlayıq. Biz ümumiyyətlə, özünüz gördüyünüz kimi buranın ab havası, insanların üzündəki gülüşlər, gözəl bir, necə deyim, əhval ruhiyyəsi özünüz görürsünüz ki, necə hiss olunur. Ümumiyyətlə, bir şey də demək istərdim ki, bizim o əziz şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Bu günləri bizə yaşadan o əziz şəhidlərimizə Allahdan rəhmət. Bizim qazilərə şifa diləyirəm. Ümumiyyətlə, bütün Azərbaycan xalqını bugün münasibəti ilə ürəkdən təbrik edirəm. Həqiqi mənada, yəni ki, bu formal sözlər deyil, ürəkdən təbrik edirəm. Həm Azərbaycanda olan, həm Azərbaycandan kənarda yaşayan bütün Azərbaycan vətəndaşları, Azərbaycanı istəyən, Azərbaycanı dəstəkləyən, bugünlərdə Azərbaycanla bir yerdə olan bütün adamlara ürəkdən deməli, bugün münasibəti ilə, bugünlər münasibəti ilə deməli, həm çox sağ ol deyirəm, həm də ki, ürəkdən təbrik edirəm. Həm Azərbaycan bayrağı günü, həm də ki, bizim qalibiyyət günləri. Bu gözəl günlərdir. Allah eləsin ki, biz belə günləri daha çox görək. Yəni ki, Allah bütün millətimizə nəsib eləsin ki, bu günləri yaşayaq və gözəl və firavan və gələcəyi çox parlaq olan Azərbaycanı görək. Təşəkkür edirəm, minnətdaram.